Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Yanvarın 18-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lent Aza verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-qərb küləyinin gündüz güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 0-1 dərəcə isti, gündüz 4-6 dərəcə isti, Bakıda gecə 0-1 dərəcə isti, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunundan 759 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Tipi meteoroloji xəbərdarlıq yanvarın 17-si gündüz Abşeron yarımadasında gilavar küləyinin güclənəcəyi gözlənilir ki, bu da meteoəsas insanlarda narahatlıq hissi yarada bilər. Azərbaycanın rayonlarında əsasən yağmursuz, gecə və səhər saatlarında duman, qərb ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 4-9 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə gecə 15-20 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq.